İndi mən sizinlə dünyanın ən yaxşı 5 maşın oyununu sizə deyəcəyəm. Birinci bulamaçta. Rıcıdır. Tavsiye ederim. Çok güzel oyun. İkinci oyunumuz. Hilp Jerry Racing. Bu da yaxşı oyundur. Bu ise Skull Driving'dir. Bu da yaxşı oyundur. Rakan isə dirdirim. Bu da yaxşı oyundur. Sağ olun əziz dostlar və siz mənə like və abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.